Bu Qazaxıstanda baş verən hadisələr Azərbaycana sıçraya bilərmi? Bax, gələk o məsələyə. Çünki avtoritar, hamımız bilir ki, Azərbaycana da idarə etmə avtoritardır. Kifayət qədər korrupsiya faktları var. Yeri gəlmişkən, keçən ildə yayılan o korrupsiya siyasətinə görə Qazaxıstan Azərbaycandan bir xeyli irəlidə idi hələ. Doğru. Korrupsiyalaşmaya görə. Azərbaycan belə dırnaq arasında deyək, şanlı mövqelərdə idi. Perspektiv var mı Azərbaycanın regionda? Əlbəttə bu qaçılmazdır. Bu olacaq. Amma nə vaxt olacaq? Bu artıq o əmin o faktorların hamısından asılıdır. Beynəlxalq güclər bunu istəməlidir. Xalqın o hiddəti, narazılığı gəlib daşmalıdır. Bir, sanki bu narazılıq yaranır və orada da müəyyən hazırlıqlar gedir və bunlar bir an olur da dediyim kimi o 100 dərəcəyə çatanda artıq o fitillər yandırılır və proses başlanır. Bu gün Azərbaycanda da xalq həddindən çox narazıdır. Xalqın içində çox böyük əsəb var, gərginlik var, hiddət var. Çünki ölkədə azadlıq və ədalət xalqın istədiyi kimi deyil, məhdudlaşdırılıb. Və bunu hakimiyyət edir. Və bunu Rusiya bağlı hakimiyyət edir. Və Rusiyanın ola bilsin, bəlkə də diktəsi ilə edilir. Bəlkə də hakimiyyətin içində elə adamlar bunu istəmir. Amma Rusiya başa düşür ki, buradakı o mövcudluğunu sürdürmək üçün mütləq burada bir cəbr olmalıdır, zor olmalıdır, qorxu olmalıdır. Yəni bu hakimiyyətlər qorxu üzərində mövcud olurlar, qorxu üzərində davam edirlər. Ona görə də bir gün o xalqın hiddəti, narazılığı elə bir səviyyəyə çatır ki, o qorxunu aşır. Qorxunu aşanda xalq qalxır və onu dağıdır. Qabağına nə keçirsə, bu xalqın gücünü, ümumiyyətlə bu təbii fəlakətləri bir proqnozlaşdırmaq olmur da. Nə vaxt zəlzələ olacaq, nə vaxt deyək ki, sel olacaq, sel olanda nə etmək olar, daşqın olanda necə qurtulmaq olar. Bax, xalqın hiddəti də ki, o xalqın üsyanıdır, xalqın inqilabı da qalxanda bunun qarşısında olan bütün o bariyerlər aşır gedir. Əslində Qazaxıstan Azərbaycanın daha böyük dövlətidir, daha güclüdür, daha çox resursları var, daha çox ordusu var, polisi var. Amma görürsünüz özünü qoruya bilmədi. Nazarbayev özünü qoruya bilmədi, ölkəni tərk etmək zorunda qaldı. Deyək ki, bu Tokayev Rus süngüsünə sığındı. Sığınmasaydı onu da bəlkə də daha böyük faciələr gözləyirdi. Və açıq onu da deyim ki, əslində Tokayevi ümumiyyətlə artıq yaxşı heç nə gözləmir. Xüsusilə Rus ordusunu ora çağırmaqla o özünün bütün siyasi perspektivini bitirdi. Düşmən artıq o əgər Nazarbayevə deyək ki, bir 50% nifrət var idisa, yaxud da xalqın nifrəti bir 100% da bunların ikisinin arasında bölüşürdüsə, indi onun bir 30-40% da gəldi bunun üstünə. Çünki xalq gördü ki, əslində burada Nazarbayev oyundan kənardadır. O özü də bir növ bu hadisələrin sanki qurbanına çevrildi. Və mən hesab edirəm ki, Tokayev orada uzun müddət artıq hakimiyyətə qala bilməyəcək. Mütləq xalq onu dəyişəcəkdir. Artıq o xalqın nifrətinin hədəfinə çevrildi. Yəni bax bu digər o cümlədən Azərbaycanda hakimiyyətə də bir dərs olmalıdır, siqnal olmalıdır. Bu Rusiya yönümlü siyasətdən avtoritar formada yalnız maraqlara xidmət edən bir siyasətdən imtina etmək lazımdır. Mütləq xalqa açılım olmalıdır. Dövlətin milliləşməsinə, hakimiyyətin milliləşməsinə ehtiyac var. Bəli, hakimiyyət o nəhayət bu saxta parlamentlə, saxta nə bilim bələdiyyə ilə, saxta nələrlə idarə oluna bilməz sonsuza qədər. Xalq bundan narazıdır, xalq insanlar bunu görür. Dediyim kimi, sadəcə o qaynama var, o bir gün o qaynama temperaturu qalxıb, yəni o xalqın nifrəti, hiddəti, gücü hakimiyyətinkindən artıq olanda o qalxacaq və qarşısında nə keçirsə hamısını məhv edəcək, turlayacaq bir qırağa. Və Rusiyanın da, mən hesab edirəm ki, əslində gücü getdikcə zəifləyir. Bəlkə də Rusiyanın qaçaraq Qazaxıstanda hadisələri törətməsi, Ukraynanın üzərinə getməsi onunla bağlıdır. Rus polittexnologlar da hesablayırlar, görürlər ki, Rusiya getdikcə gücü zəifləyir, getdikcə güc verir. Çəmbər daralır, bəli. Və o başa düşür ki, indi hələ nəsə edə bilər, amma 2 ildən sonra, 3 ildən sonra ola bilsin, indi edə biləcəklər, edə biləcək. Ümumiyyətlə, artıq Rusiyanın silahlı qüvvələri, Rus hərbi texnologiyası, texnikası artıq yararsızdır. Amma bu yeni texnologiya ilə, Türkiyənin, Qərbin yaratdığı, kəşf etdiyi yeni hərbi texnologiya ilə müqayisədə çox bərbat bir vəziyyətdədir. Yəni, rəqabət qabiliyyəti deyil. Və Rusiya da fərqindədir ki, hər keçən gün onun ziyanını işləyir. Ona görə də sanki bu fürsətdən istifadə edib, bir növ dünyadan hansısa qaraqlar almaq istəyir. Hansısa öhdəliklər eləmək istəyir ki, bax, öz ərimə gəlməyin, bax, mənim nüfuz dairəmə toxunmayın, Ukraynaya girməyin, həm Gürcistana toxunmayın, Azərbaycanla işiniz yoxdur, yaxud da Orta Asiya mənim arxa baxçamdır, mən oranın sərvətləri hesabına Rusiyadakı sosial narazılıqların qarşısını alıram və s. Bax, Rusiyanın da bu çabası var. Amma əlbəttə Rusiya haqsızdır, ədaləsizdir və mən hesab edirəm ki, Rusiya imperiyası keçdi zəifləyəcək və sıradan çıxacaq. Rusiya mütləq keçdi o tarixi sərhədlərinə qayıdacaq.